Salam hörmətli dostlar, qardaşlar. Az öncə bundan qabaq bu qardaş sosial şəbəkələr vasitəsilə mənə müraciət etdi. Vəziyyətinin çox açınacaqlı olduğunu bildirdi. Əlbəttə ki, sabah da gələ bilərdim. Sadəcə olaraq burada vəziyyət biraz fərqlidir. Neçə müharibə əlinin, müharibə qazisinin ailəsinə gedib baş çəkmişəm. Bu, yəni ki, açınacaqlı vəziyyətdə olan qardaşlar. Köməyə ehtiyacları var. Məcburdur ki, sosial vasitəsilə kimlərəsə ağız açsın, xahiş eləsin, yalvarsın. Hansı ki, bu axtarmalıdır, biz özümüz axtarmalıyıq. Evində ərzaqı yoxdur, qardaşım. Neçinci qrup əlisən, qardaş? İki. Adı necədir? Füzuli. Füzuli, Füzuli qardaş. Deməli, yaraların nədən ibarətdir sənin? Güllə yarasıdır, bir dənə bu barmaq işləyir. Deməli bu əlində, bu, burada nədir? Mildir. Dəmir. Buradan yerib, buradan çıxar. Elə bir ki, bunu yuma bilmək üçün bura mil qoyublar ki, idarə edə bilən. Bunu çıxarsalar... Bu güllə yarasıdır. Bəli, 7 dəfə. Qəlpə deyil ki? Yox. Güllədir, aysal. Ayağında nə var? 47 qəlpə yarası. Çıxartıblar, çıxartmıyorlar. Çıxartmıyorlar. Hamısını. Bəs, sən axsıysan gezəndə o, sümüyə işləyir. İşləyirsiniz. Tamam, başa düşdüm. Bəs, başındakı qəlpələr qəlpə yarasıdır. Qəlpə yarasıdır. Nə qədər pensiya alırsan? 230 manat. Başqa evin gəliri var? Yox, 15 manat da uşaq pulu alıram. 15 manat. Balacaya görə. 15 manat. 15 manat. Vəssalam. Neçə uşaqdır evdə? İki oğlum var, biri hal-hazırda bu dəqiqə Goranboyda xidmət edir, hə, indi hospitaldadır, ciyərlərində problem var. O anadan gəlmə xəstə idi, nəsə, nə görürsün, getdi, o, belə. Sən ümumiyyətlə yardımla bağlı, ümumiyyətlə yardımla bağlı biraz pis çıxır deməyimiz, ümumiyyətlə müharibə iştirakçıları, müharibə qaziləri, şəhid ailələri heç kimə müraciət etməməlidir, onların qapısından biz əl çəkməməliyik. Bu necə olur ki, bu qardaş döyüşüb, canını verib, qanını verib. Kiməsə yalvarır ki, mənim evimdə yeməyim yoxdur, xaldı nəkim boşdur. Heç nəyim yoxdur, quru çayım da yoxdur, qəndim də yoxdur içməyə ki, mən uşağımı nəsə verim isə. Sağ olun, and olsun Allaha, mənim qazımda kəsilib. Nə quru çayım var idi, nə qəndim. Elə sizlə belə sadəcə olaraq tanışlıq oldu, mən 25 alacağım pensiyanı. Nə qədər alırsan pensiyanı? 230 manat. Demək, ondan da başqa gəlirin yoxdur. Yox. Bəs bu pandemiya girəndən, koronavirus girəndən bu yardım paylayırlar cəmaat. Müəyyən fondlar var, müəyyən təşkilatlar var. Heç birinə müraciət eləməmsən? Yox. Niyə? Mənə düşmür axı, mən pensiya alıram. Yox, yardım deyirəm, ərzaq paketi. Mənə düşmür. Yox, Xoşqadam xanıma müraciət elədim. Xoşqadam xanım da profilində yazılmışdı ki, müraciəti olan, ehtiyacı olan müraciət edə bilər. Buna yazdım ki, əlinəm, vəfşim, ehtiyacım var ərzaq. Sizin də yardıma da mənim ehtiyacım var. 5 dəqiqə keçmədi, profil dəyişildi ki, 65 yaşından yuxarı olan şəxslər yardım üçün müraciət edə bilər. Sən icra hakimiyyətinə müraciət eləmişsən? İcra hakimiyyətinə müraciət elədim. Bura Yasamal rayonu. Yasamal rayonu idi. Ha, düzündür, yadıma düşdü. Bu sənin öz evindir, təmir olunur. Yox, rəhmətli atamla olan, anam, Allah olan nəzir əmrəm. Buranı bu vəziyyətə gətirməyə sənə kimsə kömək edir, yoxsa necə? Buranı sağ olsun, bu yaxınlarda içəri otağın vafşan bərbat aldadır. Yağış yağan kimi evin içindədir. Buranı sağ olsun, burada qonşuluq var idi. Gəldi aboyu özümüz ağa. Aboyu aldı, elə belə yağından. Yenə yəni, sağ olsunlar ki, yəni, çox məsələ. Amma ki... Ora, o ev vafşan oturmaq üzrədir. Bugün sabahlıqdır. İçəri otağım da ki, mən yatdığım otaq, bura uşağım otağım. Ailənin kravat divan yoxdur. Hala bu bir dənə babudur da, vəssalam. Yatacaq, polda yatıraq. Yəni o pulla da ki, heç nə artırıb ala bilmirəm. Adı televizorum işləmir mənim, xarabdır. Yəni bu uşaqların otağıdır. Biz də içəridə qalırıq, oradakı yağış yağan kimi ancaq evin içindədir. Ora işığı başlıyor. Buranın bələdiyyəsi var. Var mı? Bələdiyyə müraciət eləmişəm. Bəli, müraciət elədim bir dəfə. Getdim, hətta yanına girmək istədim. Dedilər ki, yoxsan bələdiyyənin yanına girə bilməsən. Dedim, var nə qədər? Səs vermək vaxtı gələndə deyirlər ki, sizin yanınızda olacam, amma nəsə qəbul eləmədilər. Dedilər ki, sənin salatın yoxdur. Dostlar, qardaşlar, mən müvafiq orqanlara, icra orqanlarına müraciət edirəm buradan. Hal-hazırda İctimai Nəzəri Koalisiyasının Xəzər rayonu rəhbəri kimi, bir vətəndaş kimi. Mən özüm də bu müharibədə iştirakçısıyam. Mən də özüm döyüşmüşəm. Mən bu yoldaşı çox gözəl başa düşürəm. Ki bu insan nələr keçirir. Yəni haqq etmir.
Mən bütün müvafiq organlardan xahiş edirəm. Nə müharibə qazısı, nə şəhid ailəsi. Yəni belə münasibətə layiq deyil. Heç onlar da olmasa biz vətəndaş olaraq belə insanları tək yalnız bıraxmamaq, ona az qalmamalıdır. Yəni bu insan bədəni salamat yeri olmadığı halda öz balasını az saxlamalıdır, az böyütməlidir. Hələ bir uşağı da hərbi xidmətdədir. Heç onu da yanına gedə bilmirsən. Yox, indi 20 gündən çoxdur hospitaldadır. Yanına gedə bilirəm, düzdür, vəsiləm var, mənə bir şey eləmirlər. Prosto baha gedirlər, 50 manat o başa aparır, 50 manata bu başa. 100 manat edir, bir 50 manat da cibinə qoysam, bir 50 manatlıq da ayın ayın 200 manat. Mən də qalmışam belə, bugün səhər-səhər də zəng eləmişdi ki, ata, ürəyim meyvəsi, gəl də gəl bir həkimlə danış, bir vəziyyətim pisi. Dedim, hə, yaxşı gələcəm, amma gedə bilmirəm. Eşit düz da hər şey, dostlar, qardaşlar. Nəsə hal-hazırda birlik nümayiş etdirib, qardaşı kömək eləmək lazım. Telefon nömrə ödəyi nə? 055-750-811. Kim istəsə müraciət eləsin, köməklə bağlı yardım. İndi hələlik ərzaqla təmin elədiyik biz. Sağ olun, kömək olsun. Yəni, qardaşla elə-belə münasibət yarandı. Var alasız, qardaş. Allah sizi siz vətəndaşlıqdan əski eləməsin ki, yani dərhal mənim səsimə səs verib, sağ olun, nə deyək? Biz getməliyik, çünki yolda karantinə düşəcəyik, saat 12-də yollar bağlanır. Necə bağlanır? Necə bağlanır, yəni ki, biz getməliyik, gedək çatağa və yolumuz uzadır. İnşallah ki, növrəm də var, növrəmi də verdin, çalışaraq əlaqə saxlayıb, daha nələrsə deyilsiniz. Oldu qardaşım, özündən müqayət olun, sağ olun qardaşlar.